Rusiya-Ukrayna müharibəsi ərəfəsində iki dəfəyə yaxın bahalaşan neft qiymətlərində son dövrlər kəskin ucuzlaşma müşahidə edilir. Belə ki, əgər iyun ayının 8-də Brent markalı neft 124-125 dollara ticarət edilirdisə, hazırda onun qiyməti 104-105 dollar arası dəyişir. Eyni zamanda Azərbaycana məxsus Azerlight markalı neftin qiyməti təqribən bir ay əvvəl 130 dollara dək artmışdısa, bugün onun qiyməti 120 dollar səviyyəsinə düşüb. Bəs neftin qiymətini ucuzlaşdıran əsas səbəblər hansılardır? Müharibənin daha çox uzanması artıq bazarlarda müharibə şəraitində biznesin inkişaf etdirilməsi meyillərini gücləndirdi. Başqa bir amil Çin Xalq Respublikasında COVID-19 pandemiyasının 7-ci dalğasının yayılması ilə bağlı iqtisadi inkişafın tempinin gözləntilərdən xeyli azalacağı ilə bağlı proqnozlardır. Və bu kimi hallar təbii ki, bazara təsir edir. Başqa bir tərəfdən Rusiya Ukrayna arasındakı müharibənin o gərgin fazası nisbətən yumşalsa, neft qiymətləri hesab edirəm ki, daha da ucuzlaşacaq. Qeyd edək ki, Azərbaycan neftinin qiymətinin bir ayda 7,7% ucuzlaşmasının ölkə iqtisadiyyatına mənfi təsir göstərməsi proqnozlaşdırılmır. Buna səbəb əvvəla yenilənən dövlət büdcəsində onun qiymətinin 85 dollar civarına müəyyən edilməsidir. Bundan savayı rəsmi Bakı mövcud neft qiymətlərinin geosiyasi təhdidlər fonunda və müvəqqəti olaraq artdığının fərqindədir. Hətta Azərbaycan Prezidenti İlham Əliyev iyun ayının 16-sında keçirilən 9-cu Qlobal Bakı forumunda çıxış zamanı sözü gedən artımın heç də hökuməti sevindirmədiyini bəyan etmişdi. If we add here the situation of the energy markets, enerji bazarlarındakı vəziyyəti buraya əlavə etsək, bu vəziyyəti proqnozlaşdırmaq çətindir. O, istehsalçılar və istehlakçılar arasında qeyri-bərabərsizliyə yol açır və bu, həmçinin istehsalçılar üçün də riskdir. Əgər kimsə neft və qaz istehsal edən ölkələrin bu yüksək qiymətlərə görə çox sevindiyini düşünürsə, bu düzgün dəyərləndirmə deyil. İstehsalçılar və istehlakçılar arasında maraqlar tarazlığı, sabit bazar, istehsalçılara həqiqətdə bu lazımdır. Azərbaycanın fəal iştirak etdiyi OPEC Plus formatında səylər buna yönəlib. Bütün bunlar yeni çağırışlardır. Mənim indi dediklərim 6 ay bundan əvvəl burada əyləşərək söylədiklərimdən tamamilə fərqlidir. Bu onu göstərir ki, hər şey dəyişə bilər. Hər şey dəyişir və heç nə sabit deyil. Cənab İlham Əliyevin bəyanatına ki, neft hasılaşısı kimi qiymətlərin yüksək olması heç bizim də maraqlarımıza uyğun deyil. Bu bir həqiqətdir. Çünki bahalı yanacaq dünya üzrə görünməmiş son 40 ildə inflyasiya tempini artırır, mal və xidmətlərin qiyməti də artır və nəticədə biz bahalı neftdən qazancımızın bir çox hissəsini də məhz bax bu xidmətlərə və mallara yönəldirik. Qeyd edək ki, Avropa ölkələrinin Rusiyadan neft ixracatını kəskin azaltması və Hindistanla Çinin Moskvadan neft alışını artırması, Amerika Birləşmiş Ştatlarının uzun illərdən sonra Venezuelanı dünya neft bazarına daxil etmək yönündə səyləri və qlobal iqtisadiyyat sistemində proqnozlaşdırılan resesiya riskləri neftin qiymətini növbəti aylarda bir qədər də ucuzlaşdıra bilər.